Hamiye salam, ben Zekeriya. Ben Murat. Tanış olun. Bu da Pavlov. Gecikmiş videonun karşınızdayız. İndiyagı'daki prosedürü tez bir zamanda izah edeyim. Bundan sonrakiler öz kaydasında devam edeyim. Lap baştan başlasak, biz hardayız? Pavlov bastı. Pavlov adını tapmaq mərhələsini sizə izah edəsi, amma əslində Paz, Pavlovski avtomobilinin zavod, şəhərin adından Pavlov götürdük. Ayrıca da Pavlov deyə bir adı şirniyyatdan görmüşdü, o vaxtda marağımız vardı, ona görə də avtomobilin adı Pavlov bastı. Bu da Pavlov idi. Pavlov. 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 Pavlov olsun da, Pavlov'a sözünden dolayı. Pablo. İdeya hardan gəldi keçməzdən qabaq? Biz kimi? Özümüzü Instagramda tanıtdıq, amma bir də deyək. Mən Zəkəriyə, layihə rəhbəri, ideyanın sahibi belə deyək. Mən Murat, grafik, web və motion designer. İlk öncə araşdırmağa başladıq. İdeyanın lap təməlinə izah eləsək, hardan gəldi? İdeyanın təməli hardan gəldi? Hal-hazırda avtobusu sizə göstərəm. Yəni bir sonraki mərhələdə göstərəsik, bura qədər xeyli iş görmüş. Ona görə bu bir quick, indiyə qədər görülən işlərin tez bir izahı olacaq. Avtobusu ideya başlayanda karantin müddətində başladı. Ondan sonra araya bir çox şey girdi. Özünüz bilirsiniz, müharibə olsun, karantinin lockdown olsun, hər şey. İdeyanın başlığında əslində kamp ideyasından gəldi. Çünki hamı 4 kvadrat qutu kimi evlərə bağlı qaldı, heç orada çıxa bilmədi. Ondan sonra niyə də evi özümüzlə çiğnimizi atıb götürə bilmirik deyib araşdırmalara başladıq. Versiyalar çox idi. Kampervanlar, SUV-lərdən kamping düzəltmək, normal kampingə çıxmaq. Araşdırmanın axırında bus conversion deyə keçir İngilizcədə adı. Yəni avtobus, köhnə avtobusların və ya yeni avtobuslar da ola bilər. Bunları evə çevirmək. Amma bir fərq var ki, onların avtobuslarında hər şey, yəni hərəkətə gələn bir avtobusdur. Amma onlar bu layihəyə başlamamışdan qabaq təməldə daha xırda işlər görmüşlər. Bizim üçün də xırda iş, hələ ki hərəkətə gəlməyən bir avtobus. Yəni hal-hazırda bizim Pavlovun motoru yoxdur, motorunu çıxartmışıq. Çünki bu avtobusu, biraz belə göstər, avtobusun araşdırmasına başlayanda ki, biz hansı avtobustan yığaq, layihənin təməlində biz bu ideyaya başlamışdan qabaq mən əslində bir layihə hazırladım. Paz 672M modelidir bu. Sonra araşdırmağa başladıq ki, bu avtobuslara harada tapa bilərik. Təbii ki də çox qonaqpərvər bölgələrimizdə olan Lənkəranda xeyli sayda tapdıq. Paz olsun, Kavz olsun. Kavzda Kurganski avtomobilin zavoddur. Çox axtarandan sonra biz biraz alqı-satqı işinə girmək istəyirik, yəni bu avtobusu almaq. Amma nəhayətində çox yaxın bir tanışdan bizə hədiyyə olundu avtobus. Sadəcə bir şərtlə bu motoru dediyim kimi bizə bu mərhələdə hərəkətə gəlmək lazım deyildi. Ona görə də motorxana söküldü. Bizə boş kuza verildi. Əslində fikirləşəndə konteynerdən eyni məntiqdədir. Sadəcə konteynerdən biraz daha fərqi var ki, bu bir avtobusdur. Və gələcək, yəni perspektiv ideyada hərəkətə gələn bir avtobusa doğru getmək istəyirik. Amma başlanğıc üçün hər kəsin elədiyi kimi biraz daha kiçikdən başlamaq lazımdır. Evakuatorun təpəsində gəldiyim. Biz özümüz evakuatorun arxasından gələndə bir-birimizə baxırıq ki, biz hal-hazırda nə işi görürük. Özü də göstərim burada. Yəni evakuatorda faz avtobusu gəlir Bakıya doğru və biz ağlımızda çox böyük bir sual var ki, biz hansı bir işin içindəyik. Amma işin içində girəndən sonra o işə başlamaq, işin yarısını görmək kimi bir şey də deyirlər. Həqiqətən deyilədir, işə başlayandan sonra artıq bunun bir variantı yoxdur. Deyir, qorxursansa işə başlamaq, işə başlamışsansa qorxma. Biz artıq o mərhələdəyik, işə başlamışıq, artıq qorxmuruq. Bir şəkildə bu layihə əmələ gəlməlidir. Biz gətirəndən sonra nə işi görmüşü indiyə qədər izah eləsə, sadəcə söküntü işi, yəni bu avtobusun iç karkasını sökmək sideniyalardır, geri qalan dəmirlərdir. Boş kuza, karkas bizə lazımdır. Hazırki avtobusun vəziyyətinə baxsanız, biz buranı tam söktük. İndi artıq tam dəqiq ölçülər götürmək və layihə işləmək daha rahat olacaq. Layihə hazırdır əslində. Sadəcə bu bir təməl layihədir. Yəni ilk öncə bu işi girməmişdən qabaq ağılda bir fikir olmalıdır ki, mən nəyi necə eləyəcəm, harada yerləşəcəyəm, həcmləri kontrol eləmək. Artıq bu proseduru bir sonraki videolarda öz sırasından baxa biləcəksiniz. Bütün bu layihə nərsəyə gəlməyini biz bir neçə ay ərzində düşünürük. Bir neçə ay ərzində bu layihə tamamlanacaq. Amma nəzərinizə çatdırıb ki, bu layihə tamamilə salary based olacaq. Yəni maaşı alınan sonra bir miqdar pul yatırmaqla bu layihə nərsəyə gəlir. Amma yenə də könlünüzdən, ürəyinizdən, cibinizdən keçən nələr varsa, yəni nə qədər kim yatırmaq istəsə, kömək eləmək istəsə,
kartın nömrəsi və mənim adım buradadır. 10 manat, 15 manat, 20 manat, bəlkə 100 manat, kim nə istəyirsə onları yatıra bilər. Bizlə əməkdaşlıq eləmək istəyən, hər hansı bir tikinti şirkəti olsun, hər hansısa bir bəyaz əşya şirkəti mi olsun. Bu arada burada Bravo reklamı gedir. Bravo bizə sponsor olmaq istəyirsən, hazırıq ha.